Milli Məclisin sədri Sahibə Qafarova Bulqarıstan Respublikasının prezidenti Rumen Radevlə görüşüb. Azərbaycan parlament rəhbərini səmimiyyətlə salamlayan dövlət başçısı qeyd edib ki, Azərbaycan və Bulqarıstan sadəcə strateji tərəfdaş ölkələr deyil, həm də çox yaxın ölkələrdir. Ölkələrimiz arasında yüksək səviyyəli siyasi dialoq müntəzəm xarakter daşıyır. Onun sözlərinə görə, Azərbaycan və Bulqarıstan beynəlxalq müstəvidə baş verən bir çox proseslərə də eyni baxışlara malikdir. Ölkələrimizin, regionlarımızın sabitliyinə və təhlükəsizliyinə mövqeləri eynidir. Bulqarıstan prezidenti iki tərəfli münasibətlərin inkişafında yüksək səviyyəli səfərlərin əhəmiyyətini qeyd edərək, Azərbaycan prezidenti İlham Əliyevin 2022-ci ildə və bu il Bulqarıstana, özünün isə 2023-cü ilin martında Azərbaycana səfərlərini xoş təəssüratlarla xatırlayıb. Bulqarıstan prezidenti digər sahələrdə olduğu kimi parlamentlər arasında əməkdaşlığın vacibliyini qeyd edərək, bu istiqamətdə də təmasların sıxışdırılmasının iki tərəfli münasibətlərin daha da inkişafına töhfə verəcəyini bildirib. Rumen Radev Azərbaycanla Bulqarıstan arasında enerji sahəsində də uğurlu nəticələrin müşahidə edildiyini qeyd edərək bildirib ki, Azərbaycan qazı artıq Bulqarıstana gəlib çatıb. Strateji tərəfdaşlıq münasibətlərimiz yalnız enerji sahəsini əhatə etmir. Ölkələrimiz arasında digər sahələrdə də uğurlu əlaqələr mövcuddur. Azərbaycan və Bulqarıstan Avropa İttifaqının enerji təhlükəsizliyi ilə bağlı strateji baxışını icra etdi. Göstərilən yüksək səviyyəli qonaqpərvərliyə görə minnətdarlığını bildirən Milli Məclisin sədri Sahibə Qafarova Azərbaycan prezidenti cənab İlham Əliyevin salamlarını Bulqarıstanın dövlət başçısına çatdırıb. O, dövlət başçılarının qarşılıqlı səfərlərinin aparılan müsbət danışıqlarının ölkələrimiz arasında münasibətlərin inkişafında vacib rol oynadığını qeyd edib. Spiker deyib ki, prezident İlham Əliyevin 2022-ci ilin sentyabr-oktyabr aylarında rəsmi səfəri zamanı istifadəyə verilən Yunanıstan-Bulqarıstan qaz interkonnektoru bu əməkdaşlıqda yeni səhifə açıb. Bu səfərin onun Azərbaycan Milli Məclisinin sədri kimi Bulqarıstana ilk rəsmi səfəri olduğunu xatırladan spiker Sahibə Qafarova bildirib ki, Azərbaycan ilə Bulqarıstan parlamentləri arasında əməkdaşlığın inkişafında qarşılıqlı səfərlər mühüm rol oynayır. O, həmçinin parlamentlərimizin müxtəlif beynəlxalq parlament təşkilatları çərçivəsində sıx əməkdaşlığının daha da inkişafı üçün yaxşı imkanlar olduğunu, dostluq qruplarının birgə fəaliyyətinin bu istiqamətdə önəmini qeyd edib. Görüşdə qarşılıqlı maraq doğuran digər məsələlər ətrafında da fikir mübadiləsi aparılıb.